إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وصحبه وسلم تسليما كثيرا أما بعد فأوصيكم بتقوى الله وهي وصية الله للأولين والآخرين ولقد وصينا الذين أوتوا الكتاب من قبلكم وإياكم أن اتقوا الله. İlk önce Allah'tan korkmayı tövsiye ederim. Bu Rabbimizin hem bize hem bizden evvelki nesillere ettiği bir tövsiyesidir. Buyurur ki Rabbimiz, biz sizden evvelki ehli kitaba tövsiye ettiğimiz kimi size de Allah'tan korkmayı tövsiye ederim. Ve devam ederim elmin fəziləti, onu tələb etməyin ədəbləri, onu hasil etməyin və cəm etməyin yolları haqda olan bu risaləni və onun fəzilətini dəvət edən ayələrdə qalmışıq və bugün çalışacaq ki, bu ayələri bitirək və Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsindən elmin fəzilətinə, əhlinin fəzilətinə dəvət edən hədislərə toxunaq gələcək dərslərdə. Və müəllif 37-ci ayə işarə edir, hansı ki, elmin fəzilətinə dəlalət edir. Bəqara surəsinin 247-ci ayəsi ilə buyurur ki, Rəbbimiz وَقَالَ لَهُمْ نَبِيُّهُمْ اِنَّ اللَّهَ قَدْ بَعَثَ لَكُمْ طَالُوتَ مَلِكَ قَالُوا أَنَّا يَكُونَ لَهُ الْمُلْكَ عَلَيْنَا وَنَحْنُ حَقُّ بِالْمُلْكِ مِنْهُ وَلَمْ يُؤْتَ سَعَةً مِنَ الْمَالِ قَالَ إِنَّ اللَّهَ اصْطَفَاهُ عَلَيْكُمْ وَزَادَهُ بَسْطَةً فِي الْعِلْمِ وَالْجِسِمِ وَاللّٰهُ يُؤْتِي مُلْكَهُ مَنْ يَشَاءُ وَاللّٰهُ وَاسِعٌ عَلِيمٌ. Buyurur ki Rabbimiz peygamberleri onlara dedi, yani o kavme, Allah Talut'u size hükmüdar tayin etti. Onlar dediler ki, o nece bize hükmüdar olabilir ki biz hükmüdarlığa ondan daha çok layıkıyız ve ona hiç büyük mal devlet de verilmeyip ve heç böyük mal dövlət sahibi de deyil. O dedi, yani Peygamber, Allah sizin üzerinize onu seçti. Elm ve bədəncə onun gücünü artırdı. Allah mülkünü istediğine verir. Allah her şeyi əhatə edendi, biləndi. İbn-i Kəsir Rahiməullah bu ayəni təfsir edəndə deyir ki, onlar, yani o qövm, hansılar ki, peyğəmbərlərindən tələb etdilər ki, onlara hökmüdar təyin olsun və onlar üçün hökmüdar seçilsin onların öz içindən və Talutu təyin etdi Allah Taala. Və Talut da onlardan bir kişi idi. Ordularında olan əskərlərdən bir əskər idi, hansı ki, malı, mülkü yox idi. Yəni, mülk sahibi deyildi. Çünki mülk o vaxt Yahuza'nın nevelerindeydi veya gövmündeydi. Yahudilerden olan qəbilənin neslindeydi. Ve həmin Talut da olan neslindən deyildi. Sözsüz ki, mülkü de yok idi. Ona göre dediler ki, enne yakuna lehul mulku aleyna. Onun, o necə bize hükmüdar olabilir? Yani bizden değil. İçimizden değil. Keyfe yakunu melken aleyna. Bize necə hükmüdar olabilir? Biz daha layiqi hökmüdarlığa, onun heç mal mülkü de yoxdur. Yani kasıbdı. Allah Teala vermiyor ona mal mülk. Ve bazı rivayetlerde gelir ki, su paylayan idi. Yani insanlara su paylayan idi. Ve bazı rivayetlerde gelir ki, dəri haşlayan idi. Dəri haşlayan biriydi. Ve onlar da buna göre peygamberlerine itiraz ettiler. Ve həddi aşdılar itirazlarında. Əksinə onlara layiq olana idi ki, itaət etməli idilər peyğəmbərlərinə və xoş söz deməli idilər və ya yaxşı söz deməli idilər. Çünki peyğəmbərləri onlara dedi ki, İnna Allah astafəhu aleykum. Allah seçib onu sizin üzərinizə. Bu da açıq aydın hüccətdir peyğəmbərin onlara gətirdi ki, onun seçilməsi Allah tərəfindən olub. Ve Allah Teala sizden daha yaxşı bilir. Mən seçməmişəm.
Sanki demək istəyirdi ki, bu mənim seçimimlə olmuyor. Mən onu təyin etməmişəm öz nəfsimlə deyil. Əksinə, bu seçim Allahın əmridir. Hansı ki, siz tələb etmişdiniz hökmüdar. Və sonra bəyan edir ki, nəyə görə Allah Taala onu seçib? Və nəyə görə üstün edib onlardan? Deyir ki, وَزَادَهُ بَسْتَةً فِي الْعِلْمِ وَالْجِسِمِ Allah Taala onun elmini və güc qüvvətini artırdı. Yəni, elm cəhətdən, güc qüvvət cəhətdən o sizdən daha üstündür. Daha fəzilətlidir. Daha gözəldir görkəm cəhətdən. Həmçinin qüvvət cəhətdən, istər hərb meydanında olsun, yəni döyüş meydanında olsun, istər bilik meydanında olsun, o sizdən daha üstündür və tamdır elmi və tamdır qüvvəti. Və bu elm, bu qüvvət hansı ki ona verilib, ona görə də hökmüdar təyin edilib sizə. Və onun üzərinizə təyin olunması da qüvvət, yəni bədən qüvvətinin və elminin qüvvətinə görədir. Və sonra deyir ki, Vallah yu'ti mülkəhu mən yəşə. Allah Taala mülkünü istədiyinə verər. Çünki Allah Taala hikmət sahibidir. Və istədiyinə verir, istədiyini məhrum edir. Və Allahdan soruşulmaz etdiyi haqda. Əksinə sizdən soruşurlar. Allah Taalanın əmr və qadağaları haqda, Allah Taalanın sizə öyrətdiyi elmi haqda, hikməti haqda, məxluqatını qaldırması və ya alçatması haqda. Ona görə deyir ki, ayənin tamamında Vallahu vasiun alim. Allah Taalanın elmi hər şeyi əhatə edəndir. Yəni Allah Taala öz elmi ilə, fəziləti ilə, rəhməti ilə hər şeyi əhatə edib. Və kim layiqdirsə ona verib bu mülkü, ona verib bu hökmüdarlığı. Və kim layiq deyilsə onu məhrum edib. Ona görə İmam Qurtubi rahiməhullah deyir ki, deməsi ki, inna Allah astafəhu, həqiqətən Allah Taala onu seçib, yəni sizin içinizdən bu açıq aydın və qəti bir hüccətdir onlara qarşı ki, onun seçilmə səbəbini göstərir ki, nə üçün Allah Taala Talutu seçdi onlara? Göstərdi ki, onun elmini artırıb, elmdə üstün edib onu. Və elm sahibi olan insan nəfsinə hakimdir. Elm sahibi olan insan özünü və digərlərini idarə edə bilir. Eləcə də bədən cəhətdən də, cisim cəhətdən də Allah Taala qüvvət verib ona. İstər hərb meydanında, istər bilik mübahisə meydanında. Ona görə də göstərib ki, Allah Taala onlara imamın, yəni rəhbərin vəsfi budur. İmamın əhvalı budur ki, elmli olmalıdır və qüvvətli olmalıdır. Və göstərib ki, imamət nəsəbə görə deyil. Nəsəbə görə verilmir, nəslə görə verilmir. Ona görə seçim olanda elm və bədən qüvvəti daha üstündür, nəinki nəsəb. Baxmayaraq, nəsəbə görə imamın seçilməsi qadağan edilmir dində. Ona görə Muaviyyə radiyallahu anhu, Yezidi təyin edəndə bəzi səhabələrin etirazı olsa da zəlalət firqələr elə zann edirlər ki, səhabələr Yezidin imamətə və ya rəhbərliyə təyin olunmağına etiraz etdilər. Əsla, atadan oğula keçməyə rədd etmədilər. Onlar Yezidin cavan olmağına rədd etdilər, çünki orada başqa səhabələr var idi. Elə zənn etdilər ki, səhabələr ola-ola başqası təyin edilə bilməz. Lakin elə ki, təyin olandan sonra əksər səhabələr beyət etdi. Ona görə də etiraz hansı ki, gəlmişdi bəzi səhabələrdən və bəzi zəlalət firqələr elə zənn edir ki, düzgün etiraz idi. Əslində, onların etirazı hökmdarlığın nəsəblə keçməsinə deyildi. Sadəcə, təyin olunanın şəxsiyyətinə görə idi. Çünki dedik ki, qövmdə səhabələr var idi, hansılar ki, hələ sağ idilər. Və onların olmasını daha üstün gördülər. Lakin, belə ki, təyin olundu, digər sahabələr beyət etdilər və eşidib itaət etdilər. Ona görə də əgər seçim varsa, elm və qüvvət bədən cəhətdən daha üstündür imamətə. Necə ki, İmam Qurtubi rahimehullah zikr edir. Və fəzilət baxımından daha üstündür.
elm sahibinin seçilməsi. Və Allah Teala xəbər verir ki, Allah Teala verib bu elmi ona. Və bu qüvvəti ona. Yəni onun özünün qazancından deyil. Talutun özünün güc və qüvvətinin qazancından deyil. Əksinə Allah Teala'nın ona verməsidir. Bu dəs edir ki, ilm əzəmətli bir nimətdir. Çünki Allah Teala verir onu. Nə qədər insan sərf etsə də ömrünü, nə qədər sərf etsə də malını, bu elmi hasil etmək üçün Allah Teala əgər müvəffəq etmirsə, vermirsə, hasil olmur insan üçün. Ona görə görürsən ki, elə insanlar var ki, məlumat kimi var olardı, lakin faydası yoxdur onlar üçün. Çünki Allah Teala faydalı etməyib onun üçün elmi. Sadəcə məlumat yığınıdır onda. Lakin dərk etmir. Müvəffəq olmur xeyrə. O elm ona fayda vermir və ya əks olur. O elm onun zəlalətinə səbəbdir. O elm onun zəlalətinə səbəbdir. Ona görə bəs edir ki, elmin fəziləti üçün bu nimət Allah Taaladandır. Heç kimin əlinin qazancı deyil. Sözsüz ki, səbəbləri götürürsən elmi tələb etmək üçün. Lakin yenə də müvəffəqiyyət Allah Taaladandır. Sonra müəllif digər ayət oxunur elmin fəziləti üçün. Bu da 38-ci dəlildir, hansı ki, müəllif zikr edir Əl İmran surəsinin 7-ci ayəsində. Deyir ki, Rəbbimiz, Huvəlləzi ənzələ əleykəl kitəbə minhu əyətun muhkəmətun hunnə umul kitəb və uxarı mutəşəbihət fəəmməlləzinə fi qulubihim zeyğun fəyəttəbiyunə mə təşəbəhə minhu ibtiqa al fitnəti və ibtiqa təvili və mə yələmu təviləhu illə Allah və rəsixunə fil ilmi yəqulun əmənnə bihi kullu min indi Rabbinə وَمَا يَذَّكَّرُ إِلَّا اُلُوا الْأَلْبَابِ Deyir ki, Rəbbimiz kitabı sənə nazil edən odur. Yəni Allah Teala. O kitabın bir qismi mənası aydın, yəni möhkəm ayələrdir. Mənası açıq aydın ayələr. Hansı ki, bunlar kitabın anasıdır. Digərləri isə mənası aydın olmayan ayələr. Qəlblərində əyrilir, yəni azğınlıq olanlar. Fitnə fəsad törətmək və istədikləri kimi yozmaq məqsədi ilə mənası açıq aydın olmayan ayələrin dalınca düşürlər. Onun yozumunu isə Allahdan başqa heç kəs bilməz. Elmdə qüvvətli olanlar isə deyərlər, biz ona iman gətirdik. Hamısı bizim Rəbbimizdəndir. Bunu isə ancaq ağıl sahibləri dərk edər. Ümumdatı təfsirdə gəlir ki, deyilir ki, Allah Teala xəbər verir öz kəlamında. Öz kitabında, Quranda ki, Quranın ayələrindən muhkəm ayələr var. Yəni, mənası açıq aydın ayələr, hansılar ki, kitabın anasıdır. Yəni, kitabın əsasıdır. Açıq aydın, şək şübhə olmayan, birbaşa dəlalət edən ayələr, hansı ki, heç kim qarışdıra bilməz onları. Və digər qismi isə mütəşəbih ayələrdir. Yəni, oxşar ayələr. Hansılar ki, əksər insanlar və ya bəziləri qarışdırır o ayələr, mənasını tam anlaya bilmədikləri üçün, mütəşəbih olduğu üçün, oxşar olduğu üçün, əgər qaytarsaydılar o ayələri möhkəm ayələrə, onda başa düşərdilər, düzgün başa düşərdilər, hidayət üzərində olardılar. Və əksi də tərsidir. Yəni, qaytarmamaq, mütəşabih ayələrin dalınca düşmək, mənası aydın olmayan ayələrin dalınca düşmək zəlalətə düşməyə səbəbdir. Ona görə fikir versək, muhkəm ayələrdə Allah Teala deyir ki, "Hunna umul kitab." Bunlar kitabın anasıdır. Kitabın anası yəni əslidir. Hansı ki ona qayıdılır. O ayələrə qayıdılır. Onda şək şübhə ola bilməz. Açıq aydındır. Və digərləri deyir ki, "Va uxaru mütəşabih." Digərləri isə mənası açıq aydın olmayan, yəni həm haqq, həm batil ehtimal olunan, həm haqq başa düşülən, hansı ki, möhkəm ayələrə müvafiq ayələrdir. Qaytarılsa, möhkəm ayələrə, açıq aydın ayələrə, haqq açıq aydın bəyan olar. Və həmçinin digər mənaya da ehtimal olunan, hansı ki, o mənalar qəsd olunmuyub. Lakin ləfz cəhətdən, tərtib cəhətdən yozula bilən ayələrdir. Ona görə fikir versək, zəlalət əhli bu ayələrin dalınca düşür. Nə üçün? Öz zəlalətlərinə dəlil gətirmək üçün, istədikləri kimi bu ayələri yoza bildikləri üçün. Ona görə fikir versək, deyir ki, Rəbbimiz, fəəmməlləzinə fi qulubihim zəyix. Amma qəlblərində azğınlıq olan,
Azğınlıq yəni zəlalət olan. O kəslər ki, haqdan kənara çıxıblar və batil üzərindədirlər. Neynirlər? Fəyəttəbiyonə mə təşəbəh. Mutəşəbih ayələrə tabi edirlər. Yəni, onu ardınca düşürlər. Onu axtarırlar, onu götürürlər. O ayələri götürürlər. Ne üçün? Təhrif etmək üçün. Məqsəd fasid olan, batil olan məqsədlərini həyata keçirmək üçün. Batillərinə dəlil gətirmək üçün. Çünki bu ləfslər dedi ki, ehtimal olunur. Başqa mənada. Ona görə yoza bilirlər istədikləri kimi, amma muhkəm ayələr yozulmur. Açıq aydın ayələr hansılar ki Allah Teala möhkəm olaraq nazil edib, görürsən ki onda pay yoxdur onlar üçün. Çünki o ayələri yoza bilmirlər. O ayələri dəf edə bilmirlər. Çünki hüccətdir onların əleyhinə. Onların lehinə deyil. Ne üçün belə edirlər? Allah Teala deyir ki, ibtiqa al-fitnə. Fitnə istədikləri üçün. Fitnə, yəni zəlalət. Həm özləri üçün, həm də onlara tabi olanlar üçün. Onlara tabi olanları aldatmaq üçün, göstərmək üçün ki, Quranla dəlilləri var batillərinə. Özlərinə hüccət olaraq istifadə etmək üçün. Əksinə Allah Teala bəyan edir ki, o mutəşəbih ayələrin təvilini, yəni təfsirini, ona görə batil əhlinin etdiyi təvildir. Doğru etiqat sahiblərinin etdiyi təvil dedikdə təfsir deyilir. Təvil həm təfsir mənası, həm yozma mənası var. Ona görə ki, وَمَا يَعْلَمُ تَعْوِيلَهُ اِلَّ اللّٰهُ Onun o ayələrin təfsirini ancaq Allah bilir. Ona görə İbn Abbas rahimahullah deyir ki, təfsir dörd növdür. Dörd tərəfdədir, tərəfdən olur təfsir ayələrin. Ən birinci o təfsir ki, onda üzr yoxdur. Hamı başa düşür o ayələri. Açıq aydın ayələrdir. O təfsir ki, ərəb dilindədir. Lüğəti dəhətdən. Ərəblər anlayır onu. O təfsir ki, yəni üçüncü növ, hansı ki, alimlər bilir onu. Elmlərinə görə. Və o təfsir ki, hansı ki, Allahdan başqa heç kim bilmir onun mənasını. O təvil, o təfsir ki, hansı ki, Allahdan başqa heç kim bilmir. Ona görə Mücahid deyir ki, elmdə möhkəm olanlar, yəni sabit qədəm olanlar, güclü olanlar onun təfsirini bilirlər. Ona görə deyirlər ki, iman etdiyi ona. Və bu da bəhs edir elm sahibinin fəzilətinə. Ona görə Muhammed ibn Cəfər ibn Zübeyr deyir ki, onun təvilini, yəni Allah Teala nə istəyib bu ayələrdən, nə məna istəyib bu ayələrdən, elmdə möhkəm olanlar bilir. Yəni, alimlər bilir və deyirlər ki, iman etdik. Sonra mütəşəbih ayələri neynirlər? Qaytarırlar muhkəm ayələrə, hansı ki təfsirini bilirlər muhkəm ayələrin. Və aydındır, açıq aydın. Və başqa təvil, başqa təfsir güdülə bilməz o ayələrdən. Və başqa təvil də başa düşülmür, düşülmür. Ona görə bağlıdır. Bu elm Allahın kitabı ilə bağlıdır. İstər muhkəm, istər mütəşəbih. Ayələr bir-birinə bağlıdır, biri digərinə qaytarılıb başa düşülür və bir-birini təsdiqləyir və hüccətdir batil əhlinə və möhkəm ayələr, hansı ki açıq aydın mənaları var, onda üzr yoxdur heç kəsə başa düşülməyində. Çünki açıq aydındır və o ayələr açıq aydın göstərir ki, batil yox olandır, batil heçdir və o ayələr göndərilib ki, küfür dəf olunsun. Rədd olunsun. Ona görə İmam Sədi rahiməhullah deyir ki, Allah Teala xəbər verir öz əzəmətliyi ilə və kamil qəyyumluğu ilə ki, bu kitabı nazil edən yalnız odur. Yəni, ondan başqa heç kim nazil etməyib bu kitabı. Və bu kitabın misli yoxdur. İnsanlara hidayət etməkdə, onları Allah Teala'ya yaxınlaşdırmaqda, onun bəlağətində, onda olan möcüzələrdə, məxluqatın məsləhəti üçün nə varsa ondadır. Və bu kitabda mühkəm, yəni mənaları açıq aydın olan ayələr var. Hansı ki, şək şübhə yoxdur onda, bənzəri yoxdur, qatışa bilməz və onda mütəşəbih ayələr var. Hansı ki, bəzi mənaları da ehtimal edir və haqqı da ehtimal edir. Lakin mücərrəd, mühkəm ayələrdən ayrıca başqa mənaya yozulmaq ehtimal etmir. Ona görə qaytarılmalıdır muhkəm ayələrə ki, düzgün başa düşülsün. Lakin qəlblərində zəlalət olan, qəlblərində azğınlıq olan
pis qəsdlərinə görə müteşabih ayələri dəlil götürürlər. Nə üçün? Öz sözlərinə dəlil gətirmək üçün, öz batil kəlamlarına dəlil gətirmək üçün, azğın rəylərinə və fitnəni istədikləri üçün və fitnəni tələb etdikləri üçün o ayələrə yönəlirlər. Allahın kitabını təhrif edərək, öz istəklərinə, havalarına uyğun təfsir və ya təbir edərək, öz zəlalət məzhəblərini haqq göstərmək üçün həm özlərini azdırırlar, həm başqalarını. Amma elmdə möhkəm olanlar və elmdə sabit qədəm olanlar, elmdə güclü olanlar, hansılar ki, bu elmlə və ya bu elm onların qəlblərinə çatdırıb bu yəqinliyi ki, və bu elmin səmərəsindəndir ki, onlar bununla əməl edirlər. Yaxşılığı əməl edib pislikdən çəkinirlər. Eləcə də yaxşılığı əmr edib insanları da pislikdən çəkindirirlər ki, Quran, bilirlər ki, Quran hamısı Allahdandır. Hamısı haqdır, muhkəmi də, mütəşabihi də. Və elə bir haqdır ki, ona zid, bir-birinə zid deyil. Və bir-birinə müxalif deyil. Ona görə də muhkəm ayələr hansı ki, mənası açıq aydındır. Və açıq aydın dəlildir və beyana, ondan artıq beyana ehtiyac deyil, müteşabih ayələr ona qaytarılmalıdır. Müteşabih ayələr ona yönəlməlidir ki, insanlar, o kəslər ki, elmdə naqisliyləri var. Və o kəslərdir ki, müteşabih ayələri görəndə heyrətə düşürlər, yəni təəccüblənirlər. Elmlərinin naqisliyinə görə, biliklərinin naqisliyinə görə müteşabih ayələri muhkəmə qaytarıldıqda görürlər ki, hamısı muhkəmdir. Hamısı möhkəm ayələrdir. Açıq aydın dəlalət edən ayələrdir. Ona görə elm sahibləri deyirlər ki, əmənnə bihi. Biz ona iman etdik. Kullu min indi Rabbinə. Hamısı Rəbbimizdəndir. Çünki bilirlər elmdən nə faydalıdır insanlar üçün. O elm ki, insana fayda üçün qayıdır. O elmdir faydalı elm. Ona görə Allah Teala nə deyir? Deyir ki, وَمَا يَذَّكَّرِ إِلَّا اُلُوا الْأَلْبَابِ Yalnız ağıl sahibləri xatırlayar və ya dərk edər. O ağıl sahibləri ki, hansı ki, ağılları güclüdür. Dərrakələri, zehinləri güclüdür və başa düşürlər ki, bu ayələri Allah Teala elə belə nazil etməyib. Qaytarılmalıdır açıq aydın mənaları bəyan olan ayələrə. Ona görə deyir ki, alimlər, bu ayə dəlildir ki, insanın ağıl sahibinin olmasının əlaməti muhkəm ayələrə tabi olmasıdır. Əgər insan mütəşabih ayələrə tabi olursa, o salamat ağıl sahibi deyil. Əksinə, xəstə ağıl sahibidir. Xəstə ağıl sahibidir və şübhə dolu ağıl sahibidir və qəsdi də pisdir. Niyə? Çünki Allah Teala mütəşabih ayələrə tabi olanların qəsdinin fitnə olduğunu bəyan edir. Və fikir versək, Allah Teala deyir ki, وَمَا يَعْلَمُ تَعْوِيلَهُ إِلَّا اللّٰهُ Onun təvilini, yəni təfsirini Allahdan başqa heç kim bilməz. Və alimlər qirayətdə, bu ayənin qirayətində vurğuluyurlar ki, əgər bu mənadan qəsd edilirsə ki, sonluğu, aqibətin necə olmağı və sonda nələrin baş verdiyi qəsd edilirsə bu ayədən, onda bu ayəni qirayət edəndə vurğunu Allah kəlməsində qoyursan, ləfsül cəlalədə. Deyirsən ki, və mə yələmü təvilahu ilə Allah. Allahdan başqa onun təfsirini bilməz heç kim. Əgər aqibəti nə olacağını qəsd edirsənsə, yəni sonluğun nə olacağını Allahdan başqa heç kim bilmir. Və nəticənin nə olacağını Allahdan başqa heç kim bilmir. Ona görə deyirsən ki, illallah, Allahdan başqa heç kim bilmir təvilini. Lakin, yəni deməkdir ki, Allahdan başqa onun nə olacaq, onun təfsiri haqda heç kim xəbərdar deyil. Amma təfsirdən qəsd edirsən ki, sözlərdən çıxan mənalar və bu kəlmələrlə bağlı olan mənalar qəsd edilirsə, onda bəzi qarilər və ya bəzi rəvayətlərdə gəlib ki, vurğunu harada qoyurlar? Deyirlər ki, وَمَا يَعْلَمُ تَعْوِيلَهُ إِلَّا اللّٰهُ وَالرَّاسِخُونَ فِي الْعِلْمِ Onların mənanı Allahdan başqa və elmdə möhkəm olanlardan başqa heç kim bilməz. Elmdə sabit qədəm olanlardan başqa heç kim bilməz. Çünki alimlər bilirlər,
Kur'an ve sünneden gelen deliller neye delalet edir? Hansı muhkemdir? Hansı muteşabihdir? Ve bilirler necə qaytarmaq muteşabih ayələri muhkem ayələrə. Və bu da göstərir ki, elmin ve sahibinin fəziləti necə böyükdür insanlar üçün. Necə böyük nimətdir həm elmin sahibinin özü üçün, həm digərləri üçün. Və sonra müəllif başqa bir ayət oxunur. O da elmin fəzilətinə dəlalət edir. 39-cu dəlil hansı ki, Rəbbimiz buyurur ki, Həd surəsində وَلَيَعْلَمَ الَّذ۪ينَ اُوتُ الْعِلْمِ اَنَّهُ الْحَقُّ مِنْ رَبِّكِ فَيُؤْمِنُ بِهِ فَتُخْبِتَ لَهُ قُلُوبُهُمْ وَاِنَّ اللّٰهَ لَهَادِ الَّذ۪ينَ اَمَنُوا اِلَى صِرَاطٍ مُسْتَقِيمٍ Buyurur ki Rabbimiz, qoy ilim verilen kesler, yani bu kitabın Rablerin, Rabbin tarafından hakikaten olduğunu bilsinler. Yani Allah Teala'nın tarafından gönderildiğini hakikaten bilsinler ki ona inansınlar ve gelbleri ona bağlansın. Şüphesiz ki Allah iman getirenleri doğru yola yöneldir. İbn Kesir deyir ki, Allah Teala bu ayede gösterir ki, elm sahipleri, hansılar ki onlara faydalı elm verip, o kestler ki ayrı bilirler hakkı batildən ve iman edibler Allah'a ve elçisine ve Allah Teala ne vehyedib, bilirler ki bunlar hamısı Allah'tan olan haktır veya Rəblərindən olan haktır. Hansı ki o nazil edib, onu öz elbiyle ve onu koruyur ve onu başkasına karışmaqdan hifz edir. Yani koymur başkasına karışsın. Ona göre de bu əzəmətli ve izzetli bir kitabdır. لَا يَتِهِ الْبَاطِلُ مِنْ بَيْنِ يَدَيْهِ وَلَا مِنْ خَلْفِهِ Ona batil ne arkasından ne de önden girebilmez. Veya daxil olabilmez. تَنْزِيلُ مِنْ حَكِيمٍ حَمِيدٍ O müdrik, tərifə layık Allah tarafından nazil edib. Ona göre alimler ne edirlər? Allah Teala deyir ki, فَيُؤْمِنُونَ بِهِ Ona iman etsinler. Yani onu təsdiqləsinler. Ona tabi olsunlar. فَتُخْبِتَ لَهُ قُلُوبٌ Ve qəlbləri de bağlansın ona. Yani qəlbləri əyilsin. Allah Teala'nın kelamının önünde bağlansın Allah'ın kelamına ve inna Allah lehadillezine amenu ila salatin mustakim. Allah Teala yani şüphesiz ki Allah Teala iman getirenleri doğru yola müvaffak eder. Yani hem bu dünyada hem ahirette. Bu dünyada hakkı ile onlara yol gösterir. Hansı ki o hakkı tabi olup ona göre adımlayırlar ve onlara müvaffak eder batile muhalif olmağa, batilden çekinmeye. Ve ahirette de müvaffak eder onları doğru müstəqim yola. Hansı ki o yolla cennetin derecelerine kalkarlar. Ve o yolla cehennemden ve onun qatlarından, yani aşağı qatlarından çekinirler. Hansı ki cehennem ve onun əzabının, ağrı verici əzabından uzaq olarlar. Ona göre İmam Sa'di Rahimeullah deyir ki Allah Teala buyurur ki وَلِيَعْلَمَ الَّذ۪ينَ اُتُلِينَ Elm verilmiş kesler bilsinler ki bu Rəblərindən olan haqdır. Göstərir ki Allah Teala onlara elm verib. O elm ki onunla haqqı batildən ayıra bilirlər. Zəlaləti doğrudan, doğru yolu zəlalətdən ayıra bilirlər. Və görürlər nə fərq var bu ikisinin arasında. Haqqla batil arasında nə fərq var. Və bilirlər ki haqq bərqərardır yer üzərində Allah Teala'nın hikməti ilə. Və batil isə yox olandır. Və Rəbbin qəzəbinə səbəbdir. Ona göre haqq gəldiyində batil qalmır. Və dəlillər də buna dəlalət edir. Bilsinlər ki Allah Teala hikmət sahibidir və imtihan edəcək bəndələri növbə imtihanlarla göstərmək üçün ki nəfslərdə nə gizlənib. Şərdən nə var? Xeyirdən nə var? Ona göre deyir ki fəyuminu bihi ona iman etsinlər. Onlara verilən elm səbəbinə görə iman etsinlər. Bu ayələrə Ve imanları artsın. Şübhələri dəf etmək üçün. Fətuxbita bihi qulubun. Qəlbləri ona bağlansın. Yəni qəlbləri ona bağlansın. Yəni qorxu gəlsin qəlblərinə. Qəlblərinə xuşu gəlsin. Qəlbləri yumuşalsın. Və təslim olsunlar Allah Teala'nın hikmətinə. Və tabi olsunlar hidayət yoluna. Və inna Allah ləhədilləzinə əmən. Həqiqətən Allah Teala iman edənləri, yəni imanları səbəbindən. Doğru yola hidayet eder. Yani hakka hidayet. Doğru yol. Yani hakka hidayet eder ki bu hakka emel ederler. Ve Allah Teala sabit eder iman edenleri. Ne de ki başka ayda gelip. Allah Teala ona iman edenleri sabit eder.
möhkəm sözlə, yəni la ilahe illallahla həm bu həyatda, bu dünya həyatında, həm də ahirətdə. Və sonra müəllif elmin fəziləti üçün digər ayə toxunur, 40-cı ayə. Hansı ki, Nəml surəsinin ayələridir. Allah Teala buyurur ki, Qala ya eyyuhəl mələu, eyyukum yətini bi arşihə qablə ən yətuni muslimin. Qala ifritun minəl cinni, ənə ətikə bihi qablə ən təqumə min məqamik. Və inni aleyhi ləqaviyyun əmin. Qala ləzi indəhu ilmun minəl kitabi, ənə ətikə bihi qablə ən yərtəddə iləyikə tarfuk. Fələmmə rəahu mustaqirə ində, qala həzə min fadli rabbi, liyəbluvəni əşkürə əm əkfur. Və mən yəşkür fəinnəmə yəşkür il nəfsi. وَمَنْ يَكْفُرْ فَاِنَّ رَبِّي غَنِيٌ كَرِيمٌ Buyurur ki Allah-u Teala, Süleyman dedi, yani Süleyman peyğəmbər dedi, ey əyanlar, yani rəyyətinə xitab edir. Dedi ki, ey əyanlar, onlar, yani muti olaraq, yani təslim olaraq, yanıma gəlməmiş hansınız onun taxtını mənə yetirə bilər? Cinlənlərdən olan çox qüvvətli birisi dedi, yani ifrit, Dedi ki, sən məclisindən qalxmamış, mən onu sənə gətirərəm. Mən bu işi görməyə çox qüvvətliyəm və etibarlıyam. Və sonra deyir ki, Allah Teala kitabdan xəbəri olan, yəni elmi olan və ya biliyi olan bir kimsə isə belə dedi, mən onu sənə bir göz qırpımında gətirərəm. Taxtı yanında hazır durmuş görən kimi dedi, yəni Süleyman Peyğəmbər dedi, bu Rəbbimin lütfündəndir ki, Məni sınağa çəksin. Görək, şükür edəcəm, yoxsa nankör olacağım və ya küfr edəcəm. Kim şükür edərsə ancaq xeyrinə, yəni özünə xeyir etmiş olur. Yəni özünə şükür etmiş olur. Kim nankör olarsa, yəni küfr edərsə, bilsin ki, həqiqətən Rəbbin möhtac deyil. Yəni onun şükrünə möhtac deyil. Səxavətlidir. Elə ki, elçi, Süleymanın göndərdiyi elçi, Səbadan, və ya səbah hökmdarlığından və ya hökmdarının yanından qayıdır. Deyir ki, Süleyman Peyğəmbər kim onun taxtını gətirər? Yəni, istəyir ona göstərsin ki, gücü, qüvvət, hansı ki Allah Teala verib ona hansı dərəcədədir. Və deyir ki, yanında olanlardan, hansı ki cinlərdəndir, mən onu sənə Sən yerindən qalxmamış gətirənəm. Sanki Süleyman Peyğəmbər o ərşi gətirməklə göstərmək istəyir ki, o hökmdara və ya onun qövmünə ki, onların mülkündə heç də gözü yoxdur. Əksinə istədiyini əldə edə bilər Allahın izni ilə. Və onlar da başa düşürdülər ki, təkəbbürlü ilə Süleyman Peyğəmbərdən xilas yoxdur onlar üçün. Və istəsə onların mülkünü onların əlindən almağa qadirdir. Gücü yetəndir. Ona görə də Süleyman Peyğəmbərin yanına getməyi qərar verirlər. Ki, gedək görək bizə nə əmr edir və öz dinindən nə öyrədir. Ona görə Səd-i Rahim Allah deyir ki, Süleyman o vaxt ki, cinlər onun yanında olur, deyir ki, onlara sizdən kim onun ərşini, taxtını, onlar təslim olmamışdan qabaq gətirər mənə. Və deyir ki, onlardan biri, sən yerindən qalxmamış və ya məclisini dəyişməmiş. Mən onu gətirərəm. Allah Teala onu ifrit adlandırır. Və ifrit də güclü, fəal bir kəsə deyilir. Və ya güclü, çox güclü olan bir cinə deyilir. Deyir ki, ənə ətikə bih, mən gətirərəm onu sənə məqamından qalxmamış. Və görsənən odur ki, Süleyman Peyğəmbər həmin ərəfədə Şamda olur. Və onu ilə Səba adlanan yer arasındakı məsafə 4 aylıq yoldur. Və məsafə heç də az deyil. Onda deyirlər ki, alimlər o məsafə o vaxt 2 aylıq bir məsafə idi. Daha doğrusu, gediş 2 aylıq idi, dönüş 2 aylıq idi. 4 aylıq bir məsafə idi. Bununla yanaşı ifrit deyir ki, mən onu gətirərəm. Sən məqamından, yəni məclisindən qalxmadan. Baxmayaraq, o ərşin ağırlığı var idi. Və əzəmətli idi və məsafə uzun idi, uzaq idi, vaxt baxımından, yol baxımından. Lakin deyir ki, sən məqamından qalxmamış,
məclisindən qalxmamış. Və deyirlər ki, alimlər adətən məclis qurulduqda, yəni söhbət üçün məclis qurulduqda günortanın üçdə bir hissəsini təşkil edir. İnsanlar oturub danışıb söhbət etdiyində məclisin dağılması günortanın üçdə bir hissəsini təşkil edir. O vaxta qədər deyir ki, mən onu gedib gətirə bilərəm sənə. Lakin nə deyir Allah Taala? Deyir ki, qala allazi indehu ilmun min al-kitab. Kitabdan elmi olan kəs. Müəllif bu ayənin bu yerinə görə bu ayəni elmin fəziləti üçün gətirib. Ki kitabdan elmi olan kəs. Ona təfsir alimləri deyir ki, o elmi olan kəs salih bir kişi idi. Süleymanın yanında və deyir ki, adı da Asif ibni Bərxiya idi. Və deyirlər ki, təfsir alimləri Allah Taalanın əzəmətli adını bilirdi. Hansı ki, o ilə dua edirdi, Allah Taala da duasını qəbul edirdi. Və o ilə nə istəyirdisə Allah Taala verirdi ona. Deyir ki, ənə ətikə, mən gətirərəm onu sənə qablən yartadda iləyikə tarfıq. Bir göz qırpımında və özünü çevirib qaytarmamış, belə də tərcümə etsək. Ki, yəni, bir an qırpımında mən onu sənə gətirərəm. Deyirlər ki, təfsir alimlə, yəni Allah Taalaya dua edir və ərş hazır olur yanında. Nə üçün? Elm sahibi olduğuna görə deyirlər. Alimlər deyirlər ki, elm sahibi olduğuna görə, Allah Taalanın əzəmətli adını bildiyinə görə, hansı ki, o ilə dua edirlər, o ilə dua edir və Allah Taala da hazır edir. Ona görə deyir ki, təfsir alimləri, Allah daha doğru bilir ki, yəni onda olan elm, hansı ki, kitabın elmidir, o elmdən uzaqda olanı cəlb edib, çətin olanı hasil edə bilirdi. Yəni, uzaqda olanı cəlb edə bilirdi və çətin olanı da hasil edə bilirdi. Elə ki, Süleyman Peyğəmbər görür ki, ərş onun yanındadır, deyir ki, bu Allah Taalanın ona verdiyi lütfüdür. Allah Taalanın qüdrəti iləndir. Allah Taalanın asanlaşdırması idi. Qalə həzə min fadli Rabbi. Bu, Rəbbimin lütfündəndir. Liyəbliyvəni əşqır akvur. Məni imtihan etmək üçün verib. Ki, şükür edəcəm, yoxsa nankör olacam, yoxsa küfr edəcəm. Xəbər verir ki, Allah Taala imtihan edir. Və göstərir ki, onda olan mülk, hansı ki ona verilmişdi, o mülk, o səltənət, o qüdrət onu azğınlığa düşməsinə səbəb olmuyor. Onun nankor olmağına səbəb olmuyor. Əksinə şükür edə bilir. Ona görə deyir ki, Allah Taalanın nemətidir, daha doğrusu lütfüdür. Məni imtihan edir ki, şükür edəcəm. Yoxsa nankör olacam bu qədər verilmiş neymətin müqabilində etiraf edir Allah Taalanın lütfünü. Cahil və cahiliyyə ədəbləri ilə yaşayan bəzi hökmdarlar kimi nankör olmur. Əksinə, Rəbbini seçir, onun şükrünü seçir. Ona görə deyir ki, şükür edəcəm yoxsa nankör olacam. Və sonra etiraf edir ki, şükür etmək, insanın şükür edə bilməsi onun özü üçündür. Allah Taala möhtac deyil o şükrə. Və o şükrə Allah Taala heç bir fayda verməz. Əksinə o sahibi üçün bir faydadır. O mən şəkərə fə innəmə yaşqurul nəfsi. Kim şükür edərsə, öz nəfsi üçün şükür edir. Yəni, öz nəfsi üçün xeyirdir. O mən kəfərə fə innə Rabbi qaniyyun kərim. Kim küfr edərsə, yəni nankör olarsa Rəbbim möhtac deyil. Yəni, şükr edənlərin şükrünə Rəbbim möhtac deyil. Əksinə, çox xeyir sahibi Allah Taaladır. Hansı ki, o xeyri ilə əhatə edir insanları. Şükr edənləri də əhatə edir, nankorları da, küfr edənləri də. Və şükr etmək ona səbəbdir neymətin artmasına, qalmasına. Lakin küfr etmək səbəbdir o neymətin getməsinə, yox olmasına. Ona görə deyir ki, Allah Taala göstərir ki, elm sahibi hansı ki, Allah Taala verib ona o elmi, o elmi ilə qadirdir Allah Taalanın izni ilə insanlara təəccüb gələcək əməlləri etməyi. Hansı ki, Süleymanın yanında olan onun etdiyi qəribədir insanlar üçün. Yəni, adətə müxalif bir şeydir. Ona görə nə ilə etdi bunu Allah Taala ona verdiyi o elmin qüvvətinə görə. Hətta ifritin, yəni cinin aciz olduğu bir şey etdi. Az bir zamanda, az bir vaxtda uzaq məsafə ola ola. Ona görə deyir ki, alimlər,
Bu da bəhs edir elmin və əhlinin şərəfinə, onun fəzilətinə. Və sonra müəllif 41-ci ayə toxunur. Və dedi ki, müəllifin gətirdiyi elmin və onun əhlinin fəziləti üçün gətirdiyi dəlil olaraq ayələrin sayı 42-dir. Və 41-ci ayədə Nəhl surəsinin ayəsinə toxunur. Deyir ki, "Fumma yawmal qiyama yukhzihim və yaqul ayna şurakayəllezina ayna şurakayəllezina kuntum tusaquna fihim tusaquna fihim" قال الذين اوتوا العلم ان الخزي اليوم والسوء على الكافرين. Buyurur ki Allah Teala bu əzəmətli ayədə. Deyir ki, sonra qiyamət günü Allah Teala onları rüsva edəcək və deyəcək haqqında mübahisə etdiyiniz şəriklərim hardadır? Hardadır o şəriklər hansı ki haqqında mübahisə edirdiniz? Elm verilmiş kimsələr deyəcək. Yəni elm sahibləri deyəcəklər. Şübhəsiz ki, bugün kafirlərə rüsvayçılıq və əzab üz verəcək. İbn-i Kəsir rahiməhullah bu ayənin təfsirində toxunanda deyir ki, Allah Teala xəbər verir ki, qiyamət günü rüsvay edəcək, yəni şirk əhlini. Onları rüsvay edəcək, yəni üzə çıxaracaq, aşkara çıxaracaq, qəlblərində olan gizlini üzə çıxaracaq, aşkar edəcək. Yevmə tublə sərayir. O gün Allah Teala deyir ki, o gün sirlər sınağa çəkiləcək. Sınağa çəkiləcək, yəni imtihan olunacaq, açıqlara çıxacaq. Gizlində olanlar, yəni qəlblərdə olanlar açılacaq, göstəriləcək. Hansı ki, insanlardan gizlədirdilər. İnsanlara gizliydilər o məkirli işləri və ya qəlblərindəki məkirli qəstləri. Allah Teala məxluqatın başı üzərində gətirəcək onları. Deyəcək ki, Allah Teala onları danlayaraq, onları pisliyərək, "Əynə şurakəyəllədiyinə kuntum tuşaqqunə fihim." Hani o şəriklər, hansı ki, onlar haqda mübahisə edirdiniz. Yəni, Allah şərik qoşurdunuz onları, onlara görə müharibə edirdiniz, onlara görə ədavət aparırdınız, onların yolunda vuruşurdunuz. Hani onların köməyi sizə və ya xilas etməyi sizə, budur xilas məqamı, gəlsinlər, yəni xilas etsinlər sizi. Həl yansurunakum əm yəntasirun. Deyəcək ki, onlar sizə kömək edə bilərlərmi? Yaxud özlərinə kömək edə bilərlərmi? Və ya köməkləri deyə bilərmi? Fəmə ləhu min quvvətin və lə nasir. Deyəcək ki, onun nə bir qüvvəsi, nə də bir köməkçisi olar. Ona görə Allah Teala bu ayələri hüccət olaraq, dəlil olaraq, yönəldəcək olaraq. Ona görə də o kəlmələri eşidəndə susacaqlar. Heç bir şey etiraz eləməyəcəklər və özür gətirə bilməyəcəklər. Çünki qaçış yeri yoxdur artıq. Ona görə deyir ki, Allah Teala qaləlləzinə utul ilm. Elm verilmiş kəslər deyəcək. Hamının sustuğu bir anda o sakitlikdə danışacaq kim elm verilmiş kəslər. Allah Teala onlara danışmağa izin verəcək. Deyəcəklər, nə deyəcəklər? Hansı ki, elm sahibləri ilə bu dünyada. Bu dünyada ağa idilər elmləri ilə. Başqalarını idarə edirdilər. Yönəldirdilər haqqa. Ahirətdə də danışacaqlar. Necə dünyada haqqdan xəbər verirdilərsə də, ahirətdə də haqqa şahidlik edəcəklər. Deyəcəklər, "İnnəl xizyəl yəvmə və su ələl kəfirin." Deyəcəklər ki, elm verilmiş kəslə bugün kafirlərə rüsvayçılıq və əzab üz verəcək. Yəni, rüsvayçılıq alçalacaqlar. Yəni, kafirlər alçaldılacaq. Əzabla, Allaha küfr etdiklərinə görə, Allaha şərik qoşduqlarına görə, onlara nə xeyir, nə zərər verməyən kəslərə görə mübahisə etdiklərinə görə, onları müdafiə etdiklərinə görə, onlara görə ədavət apardıqlarına görə. Ona görə İmam Şəvkəni, rahimə Allah, nə deyir təfsirdə? Deyir ki, qaləlləzinə utulim. Elm verilmiş kəslər, deyir ki, onlar alimlərdir. Və ya deyilib ki, onlar alimlərdir. Hansılar ki, bu dünyada moizə edirdilər o adamlara. Yəni, onları dəvət edirdilər, çağırırdılar onları haqqa, lakin onlar onların möcüzələrinə çevrilib baxmırdılar. Yəni, qəbul etmirdilər onu. Ona görə də qiyamət günü elm sahibləri onları ələ salacaqlar. Necə elm sahiblərini bu dünyada ələ salırdılarsa, qiyamət günündə elm sahibləri onun əksi onları ələ salanlara edəcəklər. Ona görə deyir ki, İmam Şəvkəni, və deyilib ki, onlar peyğəmbərlərdir. O elm verilmiş kəslər peyğəmbərlərdir. Və deyilib ki, mələklərdir. Lakin
ayədən başa düşülən, deyir ki, İmam Şəvkani, zahir odur ki, birinci rəy daha doğrudur. Elm verilmiş şəxslər çünki alimlərdir. Çünki peyğəmbərlər və mələklər onların vəsfi alimlərin vəsfindən daha yüksəkdir. Peyğəmbərlik vəsfi alim vəsfindən daha yüksəkdir, daha şərəflidir. Mələklərin vəsfi, şərəfi daha yüksəkdir. Onlara sözsüz ki, hər birinin onların da elmi var. Onlara da elm verilib. Peyğəmbərlərə də elm verilib, mələklərə də elm verilib. Və bəzi alimlər deyib ki, ayəyə hamısının daxil olması bir maniə yoxdur. Hamısı sayıla bilər. Və bəs edir ki, alimlər daxildir. Allah Tealanın bu kəlamında qəsdinə, istəyinə nə deyirlər? Deyirlər, innəl xizyə liyum. Bugün rüsvayçılıq. Yəni, kafirlər üçün rüsvayçılıq var bugün. Alçalmaq var. İfşa edilmə var. Nə vaxt? Qiyamət günü. Ona görə deyir ki, vassu və pisliyi var. Pisliyi, yəni əzab. Kimə? Kafirlərə. Yəni, xas olaraq. Rüsvayçılıq və əzab var olarsa. Sədi, rahimə Allah nə deyir? Deyir ki, thummə yəvməl qiyamə yuxsiyim. Sonra qiyamət günü Allah Teala onları nə edəcək? Rüsvay edəcək. Deyir ki, gətiriləcək məxluqatın başında. Yəni, məxluqatın önündə Allah Teala gətirəcək onları və onların yalanlarını üzə çıxaracaq. Allaha atdıqları iftiraları üzə çıxaracaq. Deyəcək ki, əynə şürəkə əyərləri ilə kuntum şəqquna fiyyim. Hanı şəriklərim, hansı ki onlara görə yəni, mübahisə edirdiniz, müharibə edirdiniz, ədavət aparırdınız, Allahın ordusuna qarşı ədavət aparırdınız, zənn edirdiniz ki, Allahın şərikləridir. Onlardan bu sualı soruşanda Allah Teala onların cavabı olmayacaq. Yalnız iqrar edəcəklər zəlalətlərini, etiraf edəcəklər. Necə ki, başqa ayədə deyəcəklər ki, dallu annə və şəhidu alə ənfusihim ənəhum kənu kafirin. Deyəcək ki, onlar bizi qoyub qaçdılar. Deyəcəklər ki, onlar bizi qoyub qaçdılar. Kafir olduqlarına dair öz əleyhlərinə nə edəcəklər? Şahidlik edəcəklər. Və qaləlləyinə utur elm. Elm verilmiş əslər deyəcək, yəni alimlər, rəbbani alimlər. Deyəcəklər ki, innəl xizyəl yoğun. Bugün rüsvayçılıq, yəni qiyamət günü rüsvayçılıq və pislik, yəni əzab var kafirlər üçün. Bu da bəs edir elm. Dedi ki, elm əhlinin fəziləti üçün bu ayə bəs edir. Ki, Allah Teala qiyamət günü onları şahid gətirəcək, danışdıracaq. Necə dünyada haqqı danışıblarsa, haqqı nitq ediblərsə, danışıblarsa, qiyamət günü də şahiddirlər. Göstərir ki, Allah Teala itibar edəcək onların sözlərini. Və məxluqat etibar edəcək onların sözlərini Allah Teala etibar etdikdən sonra. Bəs edir elmin və əhlinin fəzilətinə görə. Və sonra müəllif dəlil olaraq sonuncu ayəyə toxunur. Yusuf surəsinin ayələrinə, hansı ki 42-ci dəlil kimi gətirib müəllif, bu ayəni deyir ki, Allah Teala və qalə yə bəniyyə lə tədxulu min bəbin vahid və tədxulu min əbvabin mutəfərriqə və mə uğni ənkum min Allahi şeyi. İnil hükmü illə lilləh, aleyhi təvəkkəltu və aleyhi fəliyətəvəkkəlil mütəvəkkilun. Və ləmmə dəxəlu min heyfə əmərəhum əbuhum, mə kənə yuğni ənhum min Allahi şeyyən, illə həcətən fi nəfsi Yaqubə qadahə, və innəhu ləzu ilmin limə əlləmnəhu, və ləkinnə əktərən nəsi lə yələmun. Dir ki, Allah Teala, o dedi, yəni, Yaqub, dedi ki, ey oğullarım, bir qapıdan girməyin, yəni şəhərə bir qapıdan girməyin, ayrı-ayrı qapılardan girin. Allahın iradəsinə qarşı heç bir şeylə sizə fayda verə bilmərəm. Hökm yalnız Allahındır, mən ancaq ona təvəkkül edirəm. Qoy təvəkkül edənlər ancaq Allaha təvəkkül etsinlər. Atalarının onlara əmr etdiyi yerdən daxil olmalarının Allah yanında onlar üçün heç bir faydası olmadı. Lakin bu Yaqubun nəfsindəki bir istək idi ki, onu da yerinə yetirdi. Həqiqətən də o elm sahibi idi. Çünki onu biz öyrətmişdik. Lakin insanların çoxu bunu bilmirlər. İbn-i Kəsir rahiməllah bu ayələri Yusuf surəsinin 67-ci, 68-ci ayələrini zikr edəndən sonra deyir ki, Allah Teala xəbər verir Yaqubdan. Xəbər verir ki, o evladlarına əmr edir ki, və onları hazırlayır Binyaminlə, onları Misrə göndərəndə, deyir ki, bir qapıdan girməyin. Əmr edir ki, ayrı-ayrı qapılardan girsinlər.
ve İbn Abbas, eləcə də Muhammed İbni Ka'b ve Mücahid ve daha Qatada, eləcə də Suddi ve qeyri alimler deyiblər ki, onlar üçün göz dəymədən qorxur. Qorxu ki, gözə gələrlər. Çünki çox idilər. Ne için? Çox idilər. Həmçinin gözəl idilər. Görkəmlərində mən onlara baxdıqda onların gözəlliyi açıq aydın görsənirdi. Seçilirdilər insanlardan. Və qorxur ki, insanların gözü dəyər ona. Və göz də haqdır. Göz də haqdır. Ona görə deyir ki, İbn Kəsir atlını atından salar. Göz haqdır, atlını atından salar. Və bəzi alimlər deyirlər ki, göz dəvəni qazana kişini qəbrə salır. Ona görə qorxur olar üçün. Və İbn Əbi Hatim İbrahimin Nəxəydən bu ayənin təfsirində deyir ki, "Vadxulu minə bəbi mutafərriq." Ayrı-ayrı qapılardan girin. Yəni bilir ki, onlar ayrı-ayrı qapılardan girsə də qarşılaşacaqlar bir yerdə. İstəmir bir yerdə girmələrini ki, göz dəyməsin. Lakin nə deyir? "Vəmə uğni ankum min Allahi şeyə." Deyir ki, Allahdan sizin üçün heç bir faydaya malik deyiləm. Yəni Allahın qəza və qədərini heç nə rədd etmir. Bu səbəblər də hansı ki, istəyir onlar üçün ki, göz dəyməsin. Lakin nəsə baş versə sizə, Allahın qəza və qədəri ilə ona müxalif heç nə ola bilməz, heç nə mani ola bilməz. İnil hukmu illə lillah. Hökm yalnız Allahındır. Aleyhi təvəkkəltu aleyhi fəliyətəvəkkəlil mütəvəkkil. Ona təvəkkül etdim və onu təvəkkül edənlər ona təvəkkül etməlidirlər. Və elə ki, atalarının əmr etdiyini yerinə yetirirlər, Allah təala nə deyir? Deyir ki, bu Yaqubun nəfsində olan bir ehtiyacı idi. İstəyirdi ki, yerinə yetirilsin. İstəyirdi ki, onları gözdən qorusun. Və sonra nədir? وَاِنَّهُ لَذُوْ عِلْمٍ لِمَ عَلَّمْنَهُ O, bizim ona öyrətdiyimiz elm sahibi idi. Qatədə və Səvri rahiməhullah deyir ki, ona öyrədilən elmin sahibi idi. Allahın ona öyrətdiyi elmin sahibi idi. Yəni, elm vermişdi Allah da ona. Və İbn-i Cərir rahiməhullah deyir ki, Allahın ona öyrətdiyi elm var idi onda. Lakin əksər insanlar bunu bilmirdi. Ona görə İmam Sa'di rahiməhullah ayəni təfsir edəndə deyir ki, o vaxt ki, onlar getdilər və Allah ataları onlara əmr etdiyi kimi ayrı-ayrı qapılardan girdilər, lakin onların bu etdiyi, onların Allahın qədərindən onları qorumadı və baş verəcək hadisələrdən onları qorumadı. Bu sadəcə Yaqubun qəlbində olan bir istəkdi. İstəyirdi ki, göz dəyməsin, zərər dəyməsin onlara. Nə üçün? Onlara qarşı olan şəfqətindən. Ata məhəbbətindən, övladlarına qarşı olan məhəbbətindən istəyirdi ki, qəlbində rahatlıq olsun. İstəyirdi ki, xətri nə olsun? Xətircam olsun. Yəni, istəmirdi ki, onlara zərər olsun. Və bu da, bu istək onun peyğəmbərliyinə nə də ki, elminə naqisliyi gətirmir. Onun elmi üçün və ya peyğəmbərliyi üçün bir qüsur deyil, əksinə Rəbbani alim idi. Elm sahibi, əgər qüsur olsaydı, Allah təala onu elmlə vəsf etməzdi. Ona görə deyir ki, وَاِنَّهُ لَذُوْ عِلْمٍ O elm sahibi idi, yəni əzəmətli elmin sahibi idi. لِمَ عَلَّمْنَهُ Bizim ona öyrətdiyimizə görə. Bu da bəhs edir elmin fəzilətinə görə ki, o elmi ona Allah təala vermişdi. Onun qüvvəti ilə deyildi, onun özünün qazancı ilə deyil, əksinə Allah təalanın lütfü və təlimi ilədir. وَلَكِنَّ أَكْثَرَ النَّاسِ لَا يَعْلَمُ Lakin əksər İnsanlar bilmirlər. Yəni, əksər insanlar bilmir nəyi? Sonluğun nə olacağını, aqibətin necə olacağını, əşyalar və ya məsələlərin dəqiqliyini, hansı ki, onlara gizli qalan bəzi elm əhlinə verilib. Allah təala elmi ilə verib peyğəmbərlərə, verib elm əhlinə. Lakin bunu ilə yanaşı, çox məsələlər var ki, həmçinin elm əhlinə də verilməyib. Elm əhli də ondan xəbərsizdir. Baxmayaraq, nə qədər elm verilsə, ona görə Elm elə bir şeydir ki, insan ona ömrünü həsr etsə, ondan bir hissə götürər. Az bir şey verir. Elmə hər şeyi versən, elm sənə bir cüz verər, bir hissə verər. Bu ayələr idi, hansı ki, 42 ayə müəllif gətirmişdi elmin və əhlinin fəzilətinə görə. Allah Təalanın müvəffəqiyyəti ilə bitirdiyi onu və gələn dərsdə inşallah elmin və əhlinin fəzilətinə pak sünnədə Gələn dəlillərə toxunacağıq. Allah təala bizə şidi faydalardan etsin. Əqulu mə təsməun və əstəxfirullah li və ləkum və lisəyir-l-müslimin min kulli zənbin fəstəxfiruhu innəhu l-ğafurur rəhim.